Azərbaycanda ilk dəfə olaraq qadınların milli biznes gündəliyi platforması yaradılıb. Qərar USAID-in bugün keçirilən özəl sektorun inkişafı layihəsi çərçivəsində təşkil olunan zirvə görüşündə qəbul olunub. Tədbirdə qadınların idarəçiliyi və iqtisadi həyatdakı iştirakına mane olan hüquqi ictimai bariyerlərin azaldılmasına çalışan oxşar fikirli təşkilatların nümayəndələri yer alıblar. İştirakçılar bildiriblər ki, sözü gedən layihənin əsas məqsədi ölkə iqtisadiyyatının dayanıqlığını artırmaq, sahibkarlar üçün daha əlverişli biznes mühiti formalaşdırmaq, özəl sektor rəqabətliyini və biznes xidməti təminatçılarının potensialını gücləndirmək, eləcə də mikro, kiçik və orta sahibkarlığın inkişafına mane olan halları aradan qaldırmaqda. Qadınların iqtisadi fəaliyyətə cəlb olunması isə layihənin mərkəzində dayanan başlıca prioritetlərdəndir. İndiyə qədər Bakıda və müxtəlif regionlarda sahibkarların maarifləndirilməsi, onların bilik və bacarıqlarının artırılması, satış bazarlarına və maliyyə resurslarına çıxışı istiqamətində KOBİA tərəfindən həyata keçirilmiş müxtəlif tədbirlərdən və dəstəklərdən istifadə etmiş sahibkarların demək olar ki, 30%-dan çoxu məhz qadın sahibkarlığı təmsil edir. KOBİA-nın beynəlxalq təcrübəyə yiyələnməsi məqsədi ilə KOBİA-nın tərəfdaşlığı ilə həyata keçirilən Azərbaycanın biznes ictimaiyyətində menecerlərin ixtisasının artırılması üzrə Almanya-Azərbaycan birgə proqramından İndiyə dək ümumən 451 sahibkar yaralanmışdır və onlardan 30%-i isə 30%-dan çoxu qadınlardır. Adı çəkilən platforma qadınların kommersiya sektorunda iştirakinin genişləndirilməsi üçün innovativ tövsiyələrin təqdim olunmasını nəzərdə tutur. Təkcə ötən il ərzində Aqrar Kredit və İnkişaf Agentliyi tərəfindən 448 qadın sahibkara 4,4 milyon manat məbləğində kredit ayrılıb, 2,3 milyon manat dəyərində güzəştlər verilib. Cari ilin 2 ayında isə 143 sahibkar qadın agentlik tərəfindən ayrılan 1,7 milyon manat məbləğində kreditlərdən, o cümlədən 1,7 milyon manatlıq güzəştlərdən istifadə edib. Kənd Təsərrüfat Nazirliyi tabirində AKİA, FAO ilə birgə FAP proqramı çərçivəsində 7 layihə reallaşdırır. Bu 7 layihədən biri isə xanımların regionlarda kənd təsərrüfat sektorunda fəaliyyət göstərən qadınlarımızın inkişafına, yəni məşğulluğuna dəstək layihəsidir. Bu layihə çərçivəsində kənd təsərrüfatı ilə məşğul olan xanımlarımız həm müəyyən proqramlardan, təlim proqramlardan faydalana bilərlər. Onların ehtiyaclarının dəyərləndirilməsi prosesi bitdikdən sonra isə tələblərinə uyğun olaraq maddi-texniki avadanlıqlar bəxş edilir. Maddi-texniki avadanlıqlardan istifadə edib istehsal edən xanımlara növbəti mərhələlərdə satış və marketing məsələləri bağlı layihə çərçivəsində cəlb edilmiş ekspertlər dəstək göstərirlər. Azərbaycan hökumətinin həyata keçirdiyi iqtisadi islahatlara qadın assosiasiyaları və sahibkarların daha çox tövbə verməsinin nəticəsində qadın sahibkarlığının güclendirilməsi üçün vahid koalisiyanın yaradılmasına maraq artmaqdadır. Belə cür təşəbbüslər sayəsində xüsusən də qadınlar üçün daha əlverişli biznes mühitinin formalaşdırılması istiqamətində işlər görülür ki, bu da rəqabət qabiliyyətinin azaldılmasına yönələn inzibati maneələrin aradan qaldırılmasına hesablanıb. Bilirsiniz ki, Sosial Müdafiə Nazirliyi tərəfindən özü məşğulluq proqramı çərçivəsində çox böyük işlər görülür. Demək olar ki, ötən il 40% qadın sahibkara verilən bir dəstək var. Kiçik orta sahibkarlıq tərəfindən həyata keçirilən layihələr var. Eyni zamanda ölkəmizdə bugün gördüyünüz kimi beynəlxalq təşkilatlar var. Bu təşkilatlara Avropa İttifaqı misal götürə bilərik, USAID-ini götürə bilərik, BMT-ni götürə bilərik ki, bunlarda müxtəlif istiqamətlərdə ilk olaraq demək olar ki, bunları həvəsləndirmə, mentorluq, liderliklə bərabər aparılan çox gözəl təbliğat mexanizmləri var. Qeyd edək ki, tədbir panel müzakirələrlə davam etdirilib.